Erkən rayonunun mərkəzində mənzil satışa çıxarılır. Açıq balkonu var. Mənzilə aid həyəti. Həyətində anbar, yan sıxlat. Mənzildə kombi sistemidir. Girəcəyin sol tərəfində təmirdən çıxmış aygırosu hamamı, pataloku yığılmışdır. Duş kabina mənzildə qalacaq. Koridorun sol tərəfində mətbəxtidir. Mətbəx mebeli yenidir. Soyuducu mətbəx mebeli mənzildə qalacaq. Evdə kombi sistemidir. Qeyd etdiyim kimi istəkaldadır. Qonaq otağı. Qonaq otağından əlavə 2 dənə yataq otağı. Pəncərələr karışını tutayma plastikdir. Satışa çıxarılan mənzil 90 kvadratdır. Mənzilin özünə aid həyəti var. Kupçalıdır. Qiyməti 55 bin manata təklif olunur. Qiymətdə cüzü endirim olacaq. Mətbəxtdə və hamama aid bitimiyyutlu adlını qoyulmuşdur. Kombidən əlavə həyətində balaca su hövzəsi. Mənzil kupçalıdır. Birbaşa notarial qaydada aldı-satdı edərək mənzili əldə edə bilərsiniz.